Mart ayının 14-də müasir incəsənət mərkəzində mərhum fotoqraf şair Dadaş Adnanın əziz xatirəsinə həsr olunmuş Yenə İçdi Şair adlı sərgi keçirilib. Yenə İçdi Şair adlı sərgi Dadaşın yaradıcılığı ilə tanış olmayanlar üçün onu tanımaq, tanış olanlar üçün isə gözəl xatirələri bir daha yaşamaq imkanı verdi. Belə ki, sərgidə foto və şeylərlə yanaşı Dadaş Adnanın görüntü rejissoru olduğu filmlərdən fraqmentlər, səhnə arxası kadrlar nümayiş etdirilib. Sərgidə Dadaş Adnan ailə üzvləri, dostları, həmkarları ilə yanaşı, onun yaradıcılığı ilə maraqlanan insanlar da iştirak edib. Sərgidə iştirak edən Dadaşın ailə üzvləri və həmkarları onunla bağlı xatirələrini bölüşüblər. Əvvəla bütün sərginin təşkilatçılarına, yaşadılar, onun yaxınlarına, onu sevib bura gələn hamısına təşəkkür edirəm. Dadaş haqqında indi danışmaq mənim üçün çox çətindir. Onun axır günləri barədə bir şikayət edirəm. Baxmayaraq xəstə olmasına yenə də yaradıcılığı ilə daşıdı. 20 artısında 20 martda dünyasını dəyişdi. 20 artısı ocağı sorununda çəkilişli oldu. Yenə də işlər gördü. Bəzi fotolar da çəkilmişdi. Evə gəldi, bura gəldi. Qardaşıma dedi ki, bəs mənim fotolarım var, Naxçıvandadır, onları gətirərsiniz, biraz işləyəcəm. Son zamanlarda yaşlı insanların şəkillərini yedirəm. Kəndlər, çoxdan biraz yaşanların şəkilləsə yaradıcı vasitə idi, o iş yarımca qaldı. 31-i səhərsi, elə su istədi, biraz öyrətlədi. Foto sahəsində Dadaş Adnanın gördüyü işlər Səttar Bəhruzadənin keçən əsrdə rəsm sahəsində gördüyü işlərlə bərabərdir. Əgər nəzərə alsaq ki, Dadaş Adnanın yaradıcılığı 90% Naxçıvandan bağlıdır, həm də mənim həm yerim olduğuna görə daha da çox buna diqqət yetirmişəm işlərlə. Əgər 20-ci əsrdə Bəhruz kənd gəldi, Naxçıvanlı olaraq, Naxçıvan rəsm sənətinə nə qədər qiymətli olmuşdursa, Dadaş Adnanda 21-ci əsrdə o qədər qiymətlidir. Allah onu məzarlı nurla doldursun. Qeyd edək ki, fotoqraf şair Dadaş Adnan mart ayının 1-də uzun müddətdir əziyyət çəkdiyi xərçəng xəstəliyi səbəbindən dünyasını dəyişib. Sonra çıxırdım nəyətdə, nəhlədə.